Bu payız çox yağdı yağışlar yenə. Düşdüm yağışların qartal cənginə. Sənli xatirələr saraldı bir-bir, döndü qəm rənginə, payız rənginə. Kəpənək-kəpənək qonur damcılar, nəmli gözlərinə məzar daşının. Anamın gözündən öpür damcılar, ağladır könlümün qəm yaddaşını. Hayqırdım qoşulub mən də yağışa, dadıma yetmədi anamın əli. Saçıma əl çəkdi ana damcılar, bir soyuq təsəlli, nəmli təsəlli. Yağışla birlikdə mən ağlayıram, dərdimi anası ölənlər bilər. Ömür bağçasında qəm çiçəyiyəm, mənim göz yaşımı göz yaşım silər. Mənim göz yaşımı göz yaşım silər.